Salam, mən bugün sizlərə duzlu su balıqları haqqında məlumat verəcəm. Bu 10-cu sinif dərsliyində var və son zamanlar sınaqlara düşür. Duzlu su balıqlarının deməli misal olaraq da dərsliyimizdə nəyi verib? Akulanı verib. Əgər akulanın şəklini görsək, bilməliyik ki, bu duzlu su balığıdır. Duzlu suda təzyiq, deməli balığın bədənindəki təzyiqdən yüksək olur. Buna görə də balığın bədənindən su itkisi baş verir. Çünki biz bilirik ki, su deməli qatılığı çox olan yerə doğru gedir. Ona görə də duzlu suda balığın bədənindən qatılıq daha çoxdur. Balığın bədənindən çoxlu su itirildiyinə görə balıq nə etməlidir? O suyu bərpa etməlidir. O suyu necə bərpa eləyəcək? Dəniz suyu içməklə bərpa eləyəcək. Və dəniz suyu içməklə suyu bərpa elir və o bədənindən onsuz da su itirir deyə çox az miqdarda sidik ifraz eləyəcək. Dəniz suyu içdiyinə görə də dəniz suyu da duzludur. Onda çoxlu duz qəbul edir. Çoxlu duz qəbul edirsə, bəs onda bu duzu bədənindən atmalıdır axı. Bədənindən atmaq üçün nə lazımdır? Bu zaman qəlsəmələrdəki xüsusi hüceyrələr vasitəsilə atılır. Bu mövzunu əzbərləməyə ehtiyac yoxdur. Əgər ardıcıllıqla, məntiqlə düşünsəniz, asanlıqla seçəcəksiniz. Bir də deyirəm, duzlu su balıqlarının bədənindəki təzyiq sudakı təzyiqdən aşağıdır. Aşağı olduğuna görə onların bədənindən su dənizə doğru gedir, yəni duzlu suya doğru gedir və onların bədənində su itkisi baş verir. Su itkisinin qarşısını almaq üçün də onlar da nə edir? Çoxlu dəniz suyu içirlər. Dəniz suyu içdiklərinə görə də bədəninə duz qəbul olunur, amma çox az miqdarda sidik ifraz edirlər. Niyə? Çünki axı onların bədənindən onsuz da su itkisi baş verir. Ona görə də sidik ifrazı az olur. Və sonda dəniz suyunun tərkibindəki duz necə xaric olunur? Duz qəlsəmələrdəki xüsusi hüceyrələr vasitəsilə xaricə atılır.